Naza yaradıcılığından geceler, sessiz, sensiz geceler, zülmət düşüb hər yer qara. Siz söyləyin, gedim hara? Əlim çatmır ulduzlara, ay da keçib bulutlara, gecə sessiz gəlib keçir. Necə sensiz gəlib keçir? Bir ümmandır duyğularım, arzularım, ümidlərim, səssiz keçən gecələrim necə sənsiz gəlib keçir. Məndən küsüb gedən ömrüm, çağır məni, mən də gəlim. Səssiz, səssiz gəlib getmə. Məni burada tənha etmə, məni burada tənha etmə.